Biz yoxluqdan, aclıqdan, soyuqdan və qəzalı vəziyyətdə olan evdə yaşamaqdan çox ciddi ölümlə üz-üzə dayanmışıq. Kanalımıza müraciət edən Lerik rayon sakini Qurbanov Qədir Qurbanəlioğlu deyir ki, 3 az yaşlı övladı olmaqla ailədə 5 nəfərdirlər və onların maddi vəziyyəti pis olduğunu, dolana bilmədiyini və yaşam mücadiləsi verdiyini bildirir. Qədir Qurbanov üzünü xeyirsevər şəxslərə tutaraq Azərbaycan xalqından kömək istəyir. Daha ətraflı video süjetdə. Mən Lerik rayonun Bradi kanal sakini Qurbanov Qədir Qurbanəlioğlu. 3 az yaşlı məktəbli olmaqla 5 səfər ailə üzvlərimizdir. Ailəmiz yoxsulluqdan, aclıqdan, soyuqdan və qəzalı vəziyyətdə olan evdə yaşamaqdan çox ciddi ölümlə üz-üzədir. İllərdir mən müxtəlif dövlət orqanlarına evlə bağlı müraciət etsəm də xətimizə xət verən olur. Mən özüm xəstəyəm, ağır işlərdə işləyə bilmirəm. Mənim bir aylıq malcəmə ən azı 90-100 manat pul vəsaiti tələb olur. İllərdir özümə malcı ələməkdən ötürü müxtəlif insanlardan müxtəlif məbləğdə pul vəsaiti alıb özümə malcı ələməkdən. 3000 manatdan artıq borcumuz var. Ailəmizin aylıq gəliri 236 manatdır. Mən bilmirəm, aldığımız bu 236 manatın qəzalı vəziyyətdə olan evimi təmir edir. Uvada yandırmağa odun yanacağı aldım. Borclarımı ödüyüm, çox da ailəmi dolandım. Mən buradan bütün Azərbaycan xalqına, bütün əziz xalqına, əziz qardaşlarıma, əziz bacılarıma, əziz həm vətənlərimə, həm yerlilərimə müraciət edirəm. Mənim əziz xalqım, əziz qardaşlarım, əziz bacılarım, sizin köməyinizə ehtiyacınız var. Öz əlinizdən gələn köməkliyinizi bizdən əsirgəməyin. İndi qəzalı vəziyyətdə olan evimin videosunu sizə təqdim edirəm. Bu mənim yaşayış mənzilimdir. Yaşayış mənzilim hal-hazırda qəzalı vəziyyətdədir. İllərdir bu barədə, artıq 9 ildir ki, bu barədə müraciət etmədiyim yer qalmadı. Müraciətlərimin cavabında bildirirlər ki, öz şəxsi büdcənizin hesabınıza evinizi təmir etməlisiniz. Mənim də şəxsi büdcəmdə bu qədər vəsait olmadığı üçün mən məcbur qalıb, öz əziz xalqıma müraciət etməli oldum. Xoş qar suları başımıza tökülür. Evdə ləyəndən, vedrədən hər şey evin ortasına qoyuruq ki, yəni yağış qar sularını evin içinə dolmasın deyə. Mənim əziz həmvətənlərim, həm əziz xalqım, əziz dostlarım, əziz bacılarım və əziz qardaşlarım. Gördüyünüz kimi, mənim evim qəzalı vəziyyətdədir. Sizin köməyinizə ehtiyacımız var. Kimin gücü nəyə çatırsa, imkan daxilində, əlinizdən gələn köməkliyi bizdən və ailəmizdən əsirgəməyin. Özüm xəstəyəm. Ağır işlərdə işləyə bilmirəm. Bir aylıq malcəmə ən azı 90-100 manat pul vəsaiti tələb olunur. Ailəmizin aylıq gəliri də 236 manat. Biz bilmirik, aldığımız 236 manatdan qəzalı vəziyyətdə olan evimizi təmir eləyək. İllərdir borclu olduğum insanların borclarını ödəyim. Subada yandırmağa odun yanacağı alım. Özümə malcə eləyim. Yoxsa ailəmi dolandı. Çox xahiş edirəm. Allah xatirinə. Əlinizdən gələn köməkliyi bizdən əsirgəməyin.